bu hakimiyyətin yeritdiyi iqtisadi siyaset və yaxud da iqtisadi siyasetsizlik son nəticədə bu insanların maddi rifahının pisləşməsinə və eyni zamanda sosial gərginliyə səbəb olacaq. Dəyərli izləyicilər, Kanal 13-ün efirindən sizləri salamlayıram. Efirdə mən Şamil Əmin sizinləyəm. Bugünkü qonağım isə Ədliyyə Generalı Vidadir Mekamaldır. Vidad müəllim, xoş gördük sizi. Xoş gördük. Vidad müəllim, artıq yeni ilimiz bahalaşma ilə başladı demək olar. Çörəyin və unun qiyməti qaldırılıb. Bu il bilirsiniz ki, minimum əmək haqqı 300 manat müəyyən olub. Cəmi 50 manat artıb. Pensiyalar isə aşağı pensiyalardan söhbət gedir. Təxminən 40 manat qalxıb. 200 manat olan pensiyalar 240 manat olub. Yəni, böyük bir artımlar yoxdur maaşda, pensiyalarda. Bu halda hökumətin bu cür bahalaşmaya getməsi nə dərəcədə doğrudur sizcə? Birinci növbədə mən sizə deyim ki, bu bahalaşma başlayıb ya bahalaşma gedib ilin əvvəlində bu ifadəni mən qəbul eləmirəm. Çünki bu bahalaşma 2021-ci ilin yanvarından başlayıbdır. Yəni, hələ bu körəyə qədər xeyli, siz bilirsiniz ki, Azərbaycanda xeyli sahələrdə, xidmət sahəsində qazın və elektrikin, suyun qiymətinin qalxması. Eyni zamanda gizli olaraq hər gün, hər həftə siz girirsiniz marketlərə, görürsünüz ki, ya bazarın üzünə mütəmadi olaraq ancaq qiymət artımından biz danışa bilərik. Yəni bu qiymət artımının sadəcə olaraq bu çörək və onun bahalaşması son damla oldu. Yəni insanlar daha çox bu, belə deyək də, acıqdan qorxuları üçün ondan əvvəlki o benzinin bahalanmasıdır, başqa bahalanmalardır. Bunlara o qədər diqqət yetirmir, amma onun bahalanması, kürəyin bahalanması onların bilavasitə yaşayış mənbəyinə toxunduğu üçün belə reaksiya verirlər. Bu proses artıq son dövrdə bir, belə deyək də, qarşısı alınmaz bir hal alıbdır. Bu da biz əvvəllər də demişdik, sizə də müsahibə demişəm və neçə illərdir biz deyirik ki, bu hakimiyyətin yeritdiyi iqtisadi siyasət və yaxud da iqtisadi siyasətsizlik son nəticədə bu insanların maddi rifahının pisləşməsinə və eyni zamanda sosial gərginliyə səbəb olacaq. Və bu da son nəticədir. Hələ bu son deyil. Yəni, Azərbaycanda, Azərbaycanı elə bir hala salıblar ki, Azərbaycan yalnız quyudan nefti çıxardır, satır. Azərbaycan neft çıxarıb satan bir ölkəyə çevrilibdir. Qeyri-neft sektoru inkişaf eləmir. İqtisadi mənada heç bir islahat aparılmayıbdır. Bütün ölkənin hesab edin 70%-i büdcədən asılı vəziyyətdədir. Siz bilirsiniz ki, normal dövlətlərdə büdcədən asılılıq 20-25% həddindədir. Yəni, insanlar kiçik və orta biznesə məşğul olurlar. Dövlət bu sahədə subsidiyalar ayrılır. Dövlət bu sahəyə, belə deyək, maliyyə yatırımları ayrılır ki, insanlar özləri qazanıb, özləri də vergi ödəsinlər. Bu mənada həm insanların özü yaxşı yaşaya bilir, həm də dövlətin büdcəsini vergi hesabına doldurur. Azərbaycanda bu siyasət getməyib indiyə qədər və indən sonra da bu hakimiyyətin bu siyasətə aparılması artıq gecdir. Və ondan başqa, siz bilirsiniz ki, bu son dövrlərdə, başqa sahələrdə, sosial güvənlik, sosial rifah sahəsində aparılan bu belə deyək, dırnaq arası islahatlar insanlar 210 min ailəni aylıq gəlirsiz qoyubdur. Azərbaycanda siz bilirsiniz ki, böyük də pensiya alan insanların kütləsi yoxdur. Az. Ona baxmayaraq, 1 milyarda yaxın dövlət büdcəsinə güyə bunlar qənaət edirlər. Başqa dövlətlərdə, başqa normal ölkələrdə əksinə başqa yerdən kəsib sosial siyasətə, sosial siyasətin istiqamətlərinə xərclənir. Azərbaycanda insanların gündəlik dolanışığından kəsib bunlar, belə deyək, offshore-lara, Londona, Dubaya və başqa yerlərə pul ötürürlər. Bax, bunun nəticəsidir. Deməli, iki tərəfli proses gedir. Həmi insanların gündəlik dolanışıq mənbəyi kəsilir, bir. İkincisi də bu iqtisadi siyasətin düzgün qurulmaması və belə deyək, korrupsiya mexanizminin tam gücünə işləməsi nəticəsində Azərbaycanda, belə deyək də, Azərbaycanda xarici idxaldan asılılıq meydana gəlibdir. Siz hesab edin ki, Azərbaycan vaxtı ilə heç olmasa
özünün buğduya olan, una olan ihtiyacını 70-80% ödeyen bir ölçü olurdu. Bu nadürüstlerin yeritdiyi və yaxud da apara bilmədiyi son dərəcə yaratmaz idarəçilik nəticəsində Azərbaycan deməli hardasa 60-70% yaxın buğdanı, unu xaricdən ixal edir. Bu əslində Azərbaycanın böyük dövlət təhlükəsizliyinin pozulmasıdır. Bəli, elə üzr istəyirəm, sözünüzü kəsirəm, müstəqil ekspertlərin qeydlərinə görə də 20-30% Azərbaycan özünü ərzaq buğdası ilə təmin edə bilir. Təxminən Azərbaycanın yenə də müstəqil ekspertlərin dediklərinə nəzərən qeyd edirəm. 1,8 milyon ton ərzaq buğdasına ehtiyacı var ki, bu buğda Azərbaycanda istehsal olunur. 1,8 milyondan çox hətta biraz da. Amma keyfiyyətsiz istehsal olunur. Maraqlıdır ki, bizim ölkədə illərdir bu taxılçılıq sənayesinin inkişafından danışılır, taxıl əkininin artırılmasından danışılır. Niyə istehsal etdiyimiz taxıl keyfiyyətsiz olur? Bizim toxumçuluq sənayemiz mi inkişaf etməyib? Buna alimlərimizin bilgi bazarı mı çatmır? Bunun biz bir həftə dediyimiz prosesin davamıdır. Birinci növbədə Kənd Təsərrüfatı Nazirliyinə səlahiyyət olmayan, o sahəni bilməyən, savadsız insanlar gətirib Kənd Təsərrüfatı Nazirliyinə qoyurlar. İnan Kərimov asan xidmətdən gəlmiş bir şəxsdir. Bu, o nazirlərdəndir ki, onlar Heydəriyyə Fondunun koridorlarında böyümüş uşaqlardır. Onların Kənd Təsərrüfatının xəbəri yoxdur. Birinci budur. İkinci də ölkənin, daha doğrusu bu iqtidarın normal, düzgün Kənd Təsərrüfatı siyasəti yoxdur. Bəli, Azərbaycanın torpağı çox mümbitdir, Azərbaycanın torpağı çox gözəldir. Amma məsələ bundadır ki, bu torpaqların 70%-ni əkənlər bu bir şirkətin insarındadır, monopoliyasında. Bu Azərbaycanda taxılı əkən şirkətlər ancaq Paşa Holding şirkətləridir. Paşa Holding də birbaşa ailəyə bağlı şirkətdir. Yəni, əslində qalanda taxılın istehsalıyla da, ixalıyla da məşğul olan İlham Əliyev və onun ailəsidir. Söhbət buna gedir. Yəni, başqa xırda və orta bizneslə məşğul olan insanlara imkan vermirlər ki, onlar fermer təsərrüfatı yaradıb, bax bu taxılçılıqla məşğul olsunlar. Bu bir. İkincisi də, o taxılın bəli tamamilə doğrudur. Normal toxum alınmalıdır və onun da səmərəliyi artırılmalıdır. Onun hər sentnerdən alınan məhsulun miqdarı artırılmalıdır. Yəni, ola bilsin 100 min hektar əkəsən, oradan sən heç nə yığınmayasan. Ola bilər ki, 80 min hektar əkəsən, oradan çox böyük, belə deyək, İsrail təcrübəsində göstərilir. Əldə olunan taxıl da üstəyəm, keyfiyyətsiz əldə olunur. Bəs ona görə ki, birinci növbədə, onunla mütləq mütəxəssisə məşğul olmalıdır. İkinci də, bu su problemi var, siz bilirsiniz. Kəndlilərdə onsuz su problemi olubdur. İndi də, bəli, çox ciddi su problemi. İndi də rayonlarda və o sahələrdə olan su ehtiyacının hamısını yönəldirlər Paşa Holding'in bu Avroleasing, nə bilim, bu kənd təsərrüfatından bağlı yaratdığı onların özlərinin şirkətlərinin sahələrinə. Bunlar da yaxşı yaratmaz biznesmenlərdir. Bunlar nə idarəçilik bacarırlar, nə də belə deyək də fermer təsərrüfatına məşğul olmağı bacarırlar. Ona görə Azərbaycanda geniş imkanlar yaradılmalıdır. İnsanlar, hansı insanlar ki, o məsələni həll edə bilərlər, başa çıxır, bilirlər, həmin şəxslərə imkan verilməlidir ki, onlar taxıl əkinlə məşğul olsunlar. Onlar hər halda o hər sentnerdən məhsul yığımının miqdarını artırmaq qabiliyyətində olan insanlar olacaqlar. Çünki Azərbaycanda belə deyək də, savadlı adamlar xali deyil ki, sadəcə o adamları bu sahəyə buraxmırlar. Söhbət ondan gedir. İkinciyə qalanda da siz biləsiniz ki, ixalda bunların özlərinin maraqları var. Yəni dövlət hesabına bunlar gedirlər xaricdən taxıl alırlar. Həmin taxılın qiymətində xeyli fərqlər meydana gəlir. Bizə görürsünüz ki, həmin taxılı Gürcüstan alır, məsəl üçün deyir, $200, bizimkilər alırlar $500. Bu da məlumdur ki, korrupsiyanın mənbəyidir və orada o arada qalan məbləği bunlar ya xaricdə saxlayırlar, ya da o məbləği silirlər, öz hesablarına yazırlar. Yəni bu mənada Azərbaycanda yaratılmaz iqtisadi siyasət aparılır. Və o da mütləq axırda yetir, buna çıxartmalıdır ki, Azərbaycanda malların da, məhsulların da qiyməti qalxmalıdır. Siz hesab edin ki, burada monopolist şirkətlər var. Həmi əkində, həmi biçində, həm də satışda. Siz götürün də bu nə qədər supermarketlər var, şəbəkələr var, Bravo-dan tutmuş, Araz marketi, Bazar Soru. Bunlar hamısı kimdəndir? Bunlar hamısı ailə şirkətlərdir. Bir dənə normal
iqtisadiyyatla normal bizneslə məşğul olan şəxslərə imkan vermirlər ki, heç olmasa onlar ya əkib həmin malı biçsinlər, ya da heç olmasa onun satışını təşkil etsinlər. O mənada Azərbaycanda bahalığın olması bu hakimiyyətin apardığı yaratma iqtisadi siyasətin bariz nəticəsidir. Vidadi müəllim, biraz öncə söhbətimizdə Kənd Təsərrüfatı Naziri İnam Kərimovun adını çəkdiniz. Ancaq bilirsiniz ki, o nazir təyin olunanda çox böyük bir uğurla danışırdı ki, kənd təsərrüfatında görüləcək işlərdə bir müsbət nəticələr əldə olunacaq. Ancaq bugün özümüzü ərzaq buğdası ilə təmin etməməyimiz göstərir ki, kənd təsərrüfatında bir irəliləyiş yoxdur. Əldə olunan taxıl da qeyd etdiyim kimi keyfətsizdir. Bu halda hazırki nazirin fəaliyyətini siz necə dəyərləndirirsiniz? Bugünkü vəziyyətlə üzləşdiyimiz halda. Şoma bəy, yaxşı danışmaq və yaxşı görmək demək deyil. O, İnam Kərimov xarici təhsil ala bilər, yaxşı oxuya bilər, yaxşı öz sayəsində savadlı adam ola bilər. Asaq xidmətdə işləyibdir, onun əməyi, belə deyək də, müsbət qiymətləndirilibdir. Hərənin bir sahəsi vardır, hər mütəxəssis öz sahəsində işləsə yaxşıdır. İnan Kərimovun bir gündə kənd təsərrüfatı sahəsində təcrübəsi olmuyor. Bir gün, gəl anladın da. O kənd təsərrüfatı nazirliyi Azərbaycanda iqtisadi həlqənin, iqtisadi sistemin bir həlqəsidir. İqtisadi sistemi təşkil edən ölkənin prezidentidir. Baş nazirin də xəbəri yoxdur ondan. Çünki bu avtoritar rejimlərdə bütün hər sahədə, hər sahəyə rəhbərlik edən, hər şeyi bilən, hər şeyi vaxtında belə deyək də, qeydə alan bir nəfər var. O da İlham Əliyevdir. Onun da təyin etdiyi nazir ondan göstəriş alır ki, nəyi necə eləmək lazımdır. Yəni, diletant şəxslərin toplaşdığı bir məkanda yaşayırıq biz. Bu diletant şəxslər də yaxşı danışmağa bacarırlar. Amma yaxşı danışmaq hələ yaxşı iş görüb nəticəni əldə eləmək demək deyil. Ancaq bəzən görürüm ki, nazir təyin olunanda İnam Kərimov hansısa sahədə traktora minib və yaxud hansısa bir təsərrüfat sahəsində quzunu qucağına götürüb, yəni bu cür adətən foto şəkillərinin yayıldığı görünüb ki, bir təsərrüfatçıl nazir kimi cəmiyyətə təqdim olunsun. Ümumiyyətlə, avtoritar rejimlərdə, Cümrə bir şey biləsiniz, bu ruslarda bu söz var, pakazuxalıq, görsəniş, görüntü yaratmaq. Bu bir belirliyə. Siz hesab edin ki, Başsovet dövründə, dönəmində, Stalin dönəmində görürsünüz, nə qədər paradlar təşkil olunurdu, nə qədər görüntü yaradan belə deyək də, təşəbbüslər meydana çıxırdı. Bu, onun nəticəsidir ki, ortada iş yoxdur, amma görüntü var. İndi əgər İlham Əliyev əlinə avtomat alıbsa, orada şəkil çəkdirirsə, birinci ledonun şəkilini çəkirsə, birinci vice-prezidenti onun operatorunu edirsə, bu elə o demək deyil ki, birinci vice-prezident ən yaxşı operatordur. Və o əlində avtomatla gəzdən şəxs Azərbaycanda ən yaxşı atıcıdır. Bunlar hamısı insanları görsəniş göstərmək üçündür, foto çəkmək üçündür, bu, belə deyək də, filmdə nümayiş etdirmək üçündür. İş tamamilə başqa şey. Normal işləyən şəxs, normal iqtisadi siyasəti quran şəxs heç vaxt elə pakazoxalığa yol verilməz, heç vaxt elə görsəntiyə onun ehtiyacı olmaz. Ona görə də mən düşünürəm ki, Azərbaycanda iqtisadi vəziyyət günü-günlə pisləşəcək. Yaxşılığa doğru meyil yoxdur. Və görürsünüz, artıq Qazaxıstanda müəyyən proseslər başlayırdı. Bəli. Biz hesab edirik ki, Qazaxıstan Azərbaycana xeyli irəlidə olan bir, belə deyək də, post-sovet ölkəsidir. Birinci növbədə onlarda iqtisadi inkişaf bizdən çox irəlidədir. İkincisi onlarda minimum əmək haqqı, minimum pensiya bizdən yox, çox yüksək səviyyədədir. Üçüncüsü onlarda sahib-çarıq mühiti çox böyükdür. Siz yəqin bilirsiniz ki, son 15-20 ildə Qazaxıstana, Azərbaycandan gedənlərin sayı çox artıbdır. Çünki orada bir münbit iqtisadi şərait var, onlar gedirlər orada. Xırda biznesinə məşğul olurlar, sahib-çarıqa məşğul olurlar və xeyli də qazan gəldirirlər. Yəni, Azərbaycana baxanda Qazaxıstanda iqtisadi mühit daha çox yaxşı olurdu. Amma görürsünüz, nə oldu? Ehtiyatsız bir hərəkət. Mayı qazın qalxmasına etiraz olaraq qalxan cəmaat indi çox çətin durumla üzləşir. Deyək ki, mayı qazı görə qalxıblar, bu vəsilədir. Səbəb deyil. Səbəb əslində insanların içərisində uzun illər ərzində yığılıb qalmış, akumulyasiya olunmuş narazılığın ifadəsidir. Ki, nifrət hamısı toplaşıb, nəticə budur. Çünki
Nazarbayev indi bu Əliyevlər rejimi bir qədər də olmasa, herhalde o da korrupsiya uğramış bir şəxsdir, Sovet dönemindən qalmış bir şəxsdir. 2019-cu ildə bu adam prezidentdə imtina edib, əslində siyasətdən getməli idi. Bu bir şeyi nədir almaq lazım ki, bu avtoritar rejiminin sahibləri, avtoritar rejim daşıyıcıları nə normal yaşamağa bacarmırlar, nə də normal vəzifədən getməyə bacarmırlar. Bax, indi görsək nə oldu. Sən bu iki yıldan əvvəl normal ölkədən çıxıb getsəydi, ölkəyə təhvil versəydi, çox hörmətlə tarixdə qalardı. İndi də onun heykəllərinin başına ip salıb oynadılar. Ölkədə çox böyük miqdarda talanlar baş verir ölkədə. İnsanların o akkumulyasiya olmuş narazılığı, belə deyək də, bəzi halda aşırı güclə müşahidə olunur. Müəyyən artıq orada qarşı durmalar yaranıbdır. Bütün bunların qarşısını almaq olar da. Bu iki bundan əvvəl, əgər Nazarbayev normal insan kimi çəkib kənara dursaydı, ölkənin inkişafına yol açsaydı, bu şeylər də olmazdı. Artıq dövləti də, xalqı da təhlükə qarşısında qalıb. Kitimiki qoşunlarını Qazaxstana dəvət edir. Belarusla Rus sülh məramları adı altında gəlib gedir Qazaxstana, sonra orada çıxarmaq da mümkün olmayacaq. Yəni, qarşısı alınmaz, geri dönməz proseslər baş verə bilər orada. Məsələn, bunda da ki, Azərbaycanda da həmin proseslər gedir. Özü ondan da daha sürətlən gedir. Ondan da daha amansız gedir. Və bütün bunlardan dərs çıxartmalıdırlar. Dərs çıxartmasalar, Azərbaycanın taliyi Qazaxıstan taliyindən də çox pis ola bilər. Vidadi müəllim, bu bağlaşmaya bir fərqli yanaşmalar da var. Bəzi deputatlar elə, məsələn, deputat Eldar Quliyev, İnsanlara bir tövsiyə xarakterində açıqlamada bulunub ki, vətəndaşlarımız küt çörək alır, ancaq istifadə etmirlər, insanlarımız israfçılıq etməsinlər. Baxın, həmin bu açıqlamadan sonra onun əmlaklarının haqqında jurnalist Cavanşir Həsənli Facebook hesabında bir status paylaşdı, onun nə qədər əmlakı olduğunu qeyd etdi. Bu cür, hansı ki böyük imkan sahibi olan deputatların insanlara tövsiyə xarakterində bulunması doğrudur mu? Məsələn, bundadır ki, həmişə belə deyək də, haqqı olmayan şəxslər insanlara nəsihət verir, insanlara yol göstərir. Birinci növbədə o Azərbaycanda 120 deputat var da, indi hələ 5-in yeri boş. Bəli. 120 deputatdan heç birinin mənə vaxtı yoxdur ki, Azərbaycan cəmiyyətinə, Azərbaycan insanlarına yol göstərir. Çünki onların özlərinin düşdüyü bataqlıq onlara imkan vermir ki, onlar nəsiyyətçi, onlar axsaqqal, onlar yol göstərən yolda çıxırsınlar. Bu birinci növbədir. Və yəni onların şəxsiyyəti imkan verir bunu. İkinciyə qalanda da ki, Azərbaycan insanına yol göstərmək lazım deyil. İnsanlar Azərbaycan insanına şərait yaratmaq lazımdır. Siz görürsünüz, Moskvanın, Leningradın, böyük şəhərlərin, Piterin, Rusiyanın böyük şəhərlərinin, Qazaxıstanın özünün böyük şəhərlərinin təchizatı Azərbaycanlıların əlindədir. Yəni, Azərbaycan insanları o qədər mütəhərrik işləyən, zəhmətçi işlər ki, onları şərait yaratsan, elə onu Azərbaycanda deyirlər də. Yəni, Azərbaycandan didərgi çalmış insanlar başqa ölkələrdə onların təchizatını təşkil edir, onların iqtisadiyyatında çox böyük rol oynayırlar. Amma Azərbaycanın özündə onlara yer yoxdur. Bu mənada istər o Eldar Quliyev olsun, istər başqaları olsun, soğan həkəmlər var olan içərisində gedib, nə əlim, məktəbdə işləyəmə ki, əlavə olaraq müəllimlərə kim idi o, hazırlayacaqlı idi deyəsən, məsələk gördünüz, gedin, bənnalıq eləyin. Məlum, bu Aqil Abbasın özü iki dənə eşyan apasını bölə bilmir, gedib indi insanlara məsələk gördünüz, gedin, soğan həkin. Soğanla böyüyüb də, soğan əkməklə böyüyüb. Elə soğan əkmək yaxşıdır, elə deputatlığı təhvil edir, soğan əkdəsə. Yəni, elə bu arada da üzr istəyən bir məsləhət verdi ki, Qarabağda bərpa quruculuq işlərində tələbə qrupları yaradılsın, dəstək olsun. Oğlunu göndərsin, başlıq eləsin, de olaraq. Yəni, o qədər absurd şeylərdir ki, bunlar. Azərbaycan xalqına yol göstərmək lazım deyil. Azərbaycan xalqı öz yolunu çox gözəl bilir. Sadəcə olaraq, Azərbaycan xalqının başının üstündə duran şəxslər korrupsiyaya uğramamış, sonra monopoliya yaratmamış, normal dövlətin inkişafına, Azərbaycanın inkişafına kömək edən, istəyən, arzu edən şəxslər olmalıdır. Və olan halda heç o Eldar Quliyev kimlərin də nə məsələtə ehtiyac olmaz, nə də onların elə milli məclisə tutmağına ehtiyac olmaz. O mənada
bu hakimiyyət vaxtında ayrılmalıdır. Amma yenə deyirəm ki, bu formada davam eləsə Azərbaycanda daha belə deyək, amansız sosial partlayışlar biz şahid ola bilərik ki, bu da şəxsən mən arzu eləmirəm. O da Azərbaycan cəmiyyəti üçün, Azərbaycan təbii ki, dövlətimiz xalqımız üçün arzu olunmaz bir şeydir. Bir şeydir. Amma bir həqiqət var ki, elə o belə deyək də bəşər əsərinin timsalında bu avtoritar rejim daşıyıcıları, istər bəşər əsəd olsun, istər nədir bu, Lukashenko olsun, istər Venezuelanın dövlət başçısı olsun, bunların normal getmək şansları yoxdur. Bu avtoritar rejim daşıyıcısı normal surətdə ölkəni demokratik qüvvələrə verib, belə deyək də, yoldan çəkilmək arzuları yoxdur. Bunları gələk oradan zorla dartıb salasan aşağı, zorla bunları hakimiyyətdən uzaqlaşdırasan. Ki o da son nəticədə, yenə deyirəm ki, sosial partlayışdır, son nəticədə bu, bax indi Qazaxıstanda olan hadisələr əlbəttə demokratik mənada çox yaxşı hadisələrdir. Yəni insanların etirazı, akkumulyasiya olmuş etirazı üzə çıxdı, amma orada başqa bir proseslərə gedir. Orada atışmalar nəticə var, yaxşıya doğru getmir. Orada Rusiyanın talanlar da var. Bəli. Regionda nüfuzunun artmasına imkan verir. Gətirib Rusiyanın ətəşi Qarabağa qoşun saldı, gətirib saldı, qoşunu Qazaxıstana, sonra onu kim çıxaracaq orada? Dövlət xalq üçün ağır proseslərə qoşunu. Rusiya girdiyi yerdən çıxmır. Yəni o mənada, bu mən razıyam ki, indi görək nə olur, mən arzu edirəm ki, Qazaxıstanda o proseslər müsbət sonucuna nəticələnsin. Çünki Qazaxıstanda olan proseslərin əksədası elə bizlərə də çatacaq və başqa post-sovet ölkələrinə də çatacaq. Ona görə də arzu edək ki, orada proseslər normal geçsin. İnşallah ki, arzu edək. Vidadi müəllim, baxın, bu cür bağlaşma gedir. Siz də bayaq nəzərə çatdırdınız ki, ötən ilin əvvəlindən bağlaşma gedir. Xatırlayırsınız, yanvar ayın 4-dən ilk olaraq yanacağın qiyməti, dizelin qiyməti qaldırıldı. Ardınca qazın, suyun, elektrik enerjisinin qiymətləri qaldırıldı. İndi isə artıq çörəyin və unun qiyməti qaldırıldı. Və proses daha da başqa sahələrdə də bağlaşmağa doğru yön alıb. Ancaq bilirsiniz, bizim dövlətimiz sosial dövlət kimi qeyd olunur rəsmilər tərəfindən ki, sosial dövlətik. Özünüz də bilirsiniz ki, Azərbaycanda xeyli vaxtı uşaq pulu verilmir. Səhv etmirəmsə 2006-cı ildə dayandırılıb. Amma bu halda biz sosial dövlət deyirik. Bizim bu yaşadığımız halda insanlarımızın bu durumunda bu sosial dövlət anlamı doğurdu mu? Ümumiyyətlə, o sosial dövlət anlamı kim veribsə, ona yanlış məlumat verirlər. Azərbaycan bu iqtisadi inkişafla, bu modellə, bu artımla heç vaxt sosial dövlət olmayıb, ola bilməyəcək. Sosial dövlət nədir? Sosial dövlət birinci növbədə öz vətəndaşını sosial güvənlikdə saxlayan dövlətdir. Bu da iki ilə xarakteriz olunur. Birinci növbədə onun yaşayış minimumun təmin olunması, yəni ona maaşın, pensiyanın normal verilməsi ki, o pensiya o həddə verilməsi ki, bu şəxslər bir ay ərzində özünü və ailəsini idarə edə bilsinlər. Bu birinci şərtdir. İkincisi də o verilən, ona verilən o müavinət olsun, pensiya olsun, maaş olsun, onun müqabilində gedib mağazalardan, gedib marketlərdən normal qiymətə məhsul ala bilsinlər. Yəni, ölkədə iki şeylə xarakteriz olunur. Həmi insanların ailəyə gələn büdcəsinin həcmindən və həm də həmin o büdcə daxilində mal və məhsulların alınmasından. Azərbaycanda, bayaq mən sizə dedim də, görürsünüz, niyə sosial dövlət olanmır bu? Çünki birinci növbədə sosial dövlət olan və iddia eləyən hakimiyyət insanların 210 minin pensiyasını kəsib, 50-lərin pensiyasını kəsib, 1 milyard qənaət eləməz. Bu birinci. Yəni, onu yönəldər yenə də sosial müavinətlərə. İkincisi də, bununla paralel olaraq, həm də siz, bəli, bir ildir, əvvəldən də vardı, amma bir ildir tamamilə mağazalarda hər gün, hər həftə, hər ay biz yeni qiymətlərin şahidi oluruq. Yəni, keçənlə müqayisədə indiyə qədər müstəqil ekspertlər 40-45% həddində bağlaşma deyiblər, götürürlər. Hakimiyyət nə qədər verir? 13-14% bağlaşma verir.
Bu insanları alıp belə bu formada necə alabilirsiniz statistikayla siz? İnsan gelir pazara, gelir dükkana, o bilir ki, əvvəl nəyi neçə alır, indi neçə alır. Amma dövlət məlumat verir ki, yox, siz səhv bilirsiniz. Bu bahalaşma 13-14% miqdarındadır. Yəni bu dövlət başçısı və dövlət məmurlar insanlara yalan danışırlar. Bax, birinci bu güvənsizlik burada nəmələ gəlir ha? İnsan özünün sabahını düşünür, sabahına arxayın olmaq üçün o hakimiyyətdə olan şəxslərə inanmalıdır. Bu hakimiyyətdə olan şəxslər o qədər yalan danışırlar ki, artıq onlara inam yoxdur. İkinci qalanda da sən bu insanların yaşayışını kəsirsən, yaşayış minimumunu kəsirsən sən, bunlara dolanmaq imkanı vermirsən, o necə sosial güvəndə ola bilər? Və buna görə də o Azərbaycanın sosial dövlət olması, sosial rifah dövləti olmasını danışan nağıllar elə Məlik Məmməd nağıllarıdır. Yeri gəlmişkən, ötən ay yəqin ki izlədiniz, Əmək və Əhalinin Sosial Müdafiə Naziri ölkədə demoqrafik vəziyyətin yaxşı olduğunu bildirmişdi ki, bu baxımdan uşaq pulunun verilməsini də doğru hesab etmir. O qeyd etmişdi ki, 2045-ci ilə kimi ölkədə əhalinin stabil artımı var. Yəni, demoqrafik vəziyyət əladır. Sizin nəzərinizcə hazırda ölkədə demoqrafik vəziyyət yaxşıdırmı? Bilirsiniz ki, ailələrdə adətən 2 uşaqdan artıq olmur. Özümüz də müharibə şəraitində yaşadığımız üçün xeyli sayda şəhid verdik, qazilərimiz var. Məsələ bundadır ki, Şoma bəy, bu əbləhlər anlamırlar ki, uşaq pulunun verilməsi demokratik vəziyyətlə bağlı deyil. Uşaq pulunun verilməsi ailədə uşağın böyüməsi üçün daha yaxşı mühitin yaranması və insanlara əlavə xərclərin verilməməsi, dövlət tərəfindən xərclərin qarşılanması məqsədidir. Yəni burada o əhali artdı, artmadı, onun qətiyyən əhəmiyyət yoxdur. İkinci qalanda da ki, Azərbaycanda necə əhali arta bilər ki, bax, birincisi bu sosial çətinlik qarşısında insanlar evsizlik şəraitində, sonra xeyli bunların ailə büdcələrinə gəlir azalıbdır. Yəni yaşayış minimumu lap minimuma enibdir. Çətin yaşayırlar. Belə şəraitdə əlbəttə hər ailə arzu edir ki, ya az uşaq olsun, yaxud da həmin uşaqların miqdarı o həddə olsun ki, onu yemləyə bilsin. Bu birinci məsələ. İkinci məsələ də ki, ümumiyyətlə bu zaman keçdikcə, bu fikirsiz artıq 2 ildən artıq ki, bu pandemiya dövründə toyların sayı kəskin sürətdə azalıbdır. Bu necə statistikadır ki, necə ola bilər ki, Azərbaycanda əhalinin sayı artabilir? Amma statistika tamamilə başqa şey deyir. Məsələn, 2018-2019-dan hələ bu illərlə müqayisədə 2020-ci ildə əhalinin sayı 500 neçə min azalıbdır. Yəni, doğuşların sayı azalıbdır. Sonra son dövrdə, əsas göstərilən biri də son dövrlərdə boşanmaların sayı artıbdır. Kəskin artıb. Məsələn, mən universitetdə 25 il mühazirə demişəm bu. Həm mülki prosesdə, yəni məhkəmələrdə işə baxılması, həm də ailə hüququnun kommentariyasını biz yazmışıq. Yəni, müəlliflik, bizcə müəlliflik. Orada Sovet dövründə Azərbaycanda 100 evlənənə 4 boşanma düşüb. İndi bu keçən ayçı təkcə bir Gəncə şəhəri üzrə 2200 evlənmə var. Nə qədər boşanma olsa yaxşı? 3-dən biri boşanır, onu bilirəm təxminən. 1200 boşanma var. 50%-dən artıq boşanma. Çox kəskindir. Ölkə üzrə 3 nəfərdən biri boşanır. Fikir verin, bizən insanlar bunu nəzərə almırlar. Bunlar deyirlər elə evlənəndən sonra bu insanların 45-50% boşanırlar. O deməkdir ki, ailələr dağılır və uşaq əmələ gəlmir. Uşaq olmayacaq. Yəni, bu formada insanları yalan, ağ yalan demək, statistikanı saxtalaşdırmaq, əlbəttə dövlətə, dövlət başçısına, onun məmurlarına yaramaz. Birinci növbədə. İkinci də yenə deyirəm ki, bu Siyavuş Novruzdan tutmuş bu Sahil Babayevə qədər. Onların o uşaq puluna baxışları düz deyil. Bunlar əlaqələndirirlər ki, yəni o dövlətdə uşaq pulu verilir ki, o həvəsləndirsin insanlara ki, əhalinin sayı artsın. Bu tamamilə başqa bir meyyardır. Onun qətiyyən o uşaq puluna dəxili yoxdur. Yenə deyirəm, uşaq pulu onun üçündür ki, uşaq ailədə normal böyümək üçün müəyyən belə əlavə belə deyək, təminatdır, dövlət özünün
belə deyək də, payını verir ailəyə ki, bax bu siz qazanırsınız, ev yoxdur, ailəyə baxırsınız çoxlar. Bu da mənim payımdır, dövlətin payıdır. Dövlətin deyəndə ki, yəni əslində dövlət də o büdcədən verirdi. O dədəsin büdcə xalqın vergisindən formalaşır. Ki bu mənada ki, uşaq normal böyüyə bilsin. Dövlət bundan gedir. Bəli. Çox sağ olun, Vidad müəllim. Təşəkkür edirəm. Sağ olun.